من از ابتدای سنین طفولیتم از سنین حدود 5-6 سالگی من قم شهرindən Maidə ədibəm. Təqribən 5-6 yaşımdan Quran-Kərimlə tanış olmağa başladım və əslində Quran əhli olan valideynim mənə bu sahədə yol göstərdi. Atam mən körpə olanda məni dizinin üstündə oturardı və mən atamın Quran oxumasına qulaq asardım. Sonralar böyüdüm və ailə həyatı qurdum və həyat yoldaşımın işi ilə əlaqədar əvvəlcə Kirmanşahda və ardınca Urmiyədə sakin olduq. Quran fəaliyyətlərinin arasını kəsmədim və Quran kursları təşkil edib tədrisə başladım. İnqilabdan qabaqdan Quran fəaliyyətlərimiz olurdu. Sonralar yoldaşımın məzuniyyəti başa çatdı və Quma qayıtdıq. Təqribən 10 il Quran mərkəzində xanımlar bölümünə başçılıq etdim və bunun ardınca Quran ayələrini əzbərləməyə başladım. Hal-hazırda mən daha çox təcvid və Quran qiraətinin düzgün üsullarını tədris edirəm. Vəli miyumadan mənzilə ma, ma Quran bu ina kar mi kərdim. Ya leytəni avzi hayati Xuda şahidi ki, yəni nur xas Quran hafizi olan uşaqların simasında davamlı olaraq Quranla ünsiyyətdə olduqlarına xatir xas bir nur görmək olar. Hər halda bunlar saatlarla, günlərlə Quran oxuyurlar. Öyrəndiklərini məşq edirlər. Təbii ki, bu onlara günah və məsiyyət bərabərində güclü iradə yaradır və bu Quranın özəlliyidir. Mənim 5 övladım var və hamısı Quranla ünsiyyətdədir. Quranın bərəkətindən ideal və sakit yaşayışımız var. Bizim ailə hər gün sübh namazından sonra gününü Quran qiraəti ilə başlayır. Quranın evdə huzuru çox böyük bərəkətlərə malikdir. İslam inqilabından qabaqki dövrdə bəzi xanımlar dərslərdə xoşa gəlməz geyimlə hazır olurdular. Lakin bir müddət dərsdə iştirak edib Quranla, ilahi kəlamla tanış olandan sonra hicablı olurdular. Əgər bir ailədə ələl xüsus xanım Quranla tanış olub Quranın sifarişlərini ailə həyatında yerinə yetirərsə, o ailə üstün xüsusiyyətlər qazanacaq və bəzi ailələrdəki problemlərə və dedikodulara müftəla olmayacaqlar. Əgər ailədə qadın-kişi münasibətləri Quran əsasında bərqərar olarsa və qadınla kişi arasında Quranın istədiyi kimi məvəddət və dostluq yaranarsa, ailə qadınla kişi arasında bir müsabiqəyə çevrilməz. Ümumiyyətlə, Quranla ünsiyyətdə olan ailənin müsbət xüsusiyyətləri var və bunlar Quranın ailədəki huzurunun bərəkətidir. Fərq məkənə, yəni zəmin təvasımın fərq məkənə. Ya ilahi la tufarriq şəmləna Ya əxil islamu hısnun havlana Hailun dünə vuku'in darabat Min aduvin cahidin fil zuluma Mən gəkə az ayət Qur'an ki, xeyli rəxudə mən əsər məzərə. Ali Umran surəsində bir ayə vardır ki, mənim üzərimdə xüsusi təsir buraxıb. Buyurur, qiyamət günü insan yaxşı əməlini öz qarşısında görəndə, eləcə də pis əməlini, o gün arzu edər ki, onunla pis əməli arasında keşkə böyük fasilə yaranıydı. Bu ayə insanı fikrə salır. Və ya Quranda deyilir ki, Allahı pərəstiş edəndən sonra öz valideynə, deyinə yaxşılıq et və çoxlu belə təkidlər var. Allah eləməsin, adam da valideynə diqqətsiz qalarmı? Quran ayələri bizə deyir ki, ata-ananın zəhmətini yada salan. Bu ayələrə diqqət insanı tərbiyə edir və ya Həzrəti Yəqub və Həzrəti Yusif barədə ayələr var. Bir yerdə Yəqubun uşaqları ona deyirlər ki, atacan, yaxşı olar Yusifi unudasınız. Ancaq Həzrəti Yəqub qəmgin halda buyurur, mən öz qəm-kədərimi Allahımla arada qoyuram. Bundan öyrənirik ki, çətinliklərdə Allaha təvəkkül edək və ondan yardım diləyək. Leylul zulmi təbəddəd min nuri vəcihi Muhammed bi haqqil itrati Rabbi ic'al leyli yafarqad Leylul zulmi təbəddəd min nuri وجه محمد بحق العترة ربي اجعل ليلي
İran daxilində Quran məclisləri, kursları və müəssisələrinin sayı çoxdur. Övladlarımız Quranla tanış olmaq şansını qazanırlar. Amma xaricdə yaşayanlar, ələl xüsusda bəzi qeyri-müsəlman ölkələrində lazımdır ki, əvvəlcə valideynlərin özləri Quranla tanış olsunlar və uşaqları bu yolla onların kənarında Quranla tanış olsunlar. Hərçənd orada bəzən Quran müəssisələri olur, amma xas ictimai mühitə xatir birinci addımı valideynin özü atmalıdır. Onlar özləri Quran oxumağa tərcümə və mənasını bilməlidirlər. Allah Teala buyurur ki, biz sizi müxtəlif problemlərlə, malınız və canınızla imtihana çəkirik və buyurur, müsibət sizə tərəf gələndə səbirli olun və deyin, biz Allahdanıq və ona tərəf qayıdacaq. İnsan bu ailə tanış olanda müsibətlər və çətinliklər bərabərində təmkinli olur və bilir ki, əgər səbir etməsə və Allaha ümidvar olmasa, qərarsız və pərişan olacaq. Hətta elələri var ki, naşükürlük edirlər. Bu ayələri nəzərdən keçirməklə insan başa düşür ki, Allah Teala bu dünyada hər kəsi bir təhər sınağa çəkir və dözümlü olmaq lazımdır. Ramazan ayının xas mənəviyyatı var. Hətta Quranla çox ünsiyyətdə olmayan ailələrin bu ayda Quranla əlaqələri iki qat artır. Ramazan ayının orucu da digər aylardakı orucluqdan fərqlidir. Ramazanda insanın iradəsi və taqəti Allahın inayəti ilə isti günlərdə susuzluq qarşısında çoxalır. Görürük ki, qeyri-Ramazan aylarında dini qaydaları riayət etməyən ailələr Ramazanın cazibəsinə xatir onun bərəkətlərində çox istifadə edirlər. Bəzən kimsə xəstəlik yüzündən oruç tuta bilməyəndə, mübarək Ramazan ayının həsrəti ürəyində qalır. Mənim yaxınlarımdan biri oruç tuta bilmir. Görürəm ki, Allahla razı niyaz edir ki, İlahi, mən oruç tutmaq nimətindən bəhrəsiz qaldım və bu dünyada oruç fürsətini tapmadım. Bari axirətdə oruç tuta bilim və əsl oruç tutmaq anlarını yaşayayım. Ramazanın o başlanlığı, duaları, Quran oxunması insanı həqiqətən cəzb edir. Bir keşiş, bir cazibiyyət xasi bərəşin icad məşəyib.